Yenicə ana olan aktrisa Aydan Çingiz Instagram hesabında maraqlı bir paylaşım edib. Hər şey bir anda necə dəyişmişdir. 9 ay bətnində olduğu müddəti demirəm. O vaxt da tamamilə başqa idi. Elə o vaxta elə bilirdim ki, ondan doğma heç kim yoxdur. Ürəyimin altında ürəyi döyünürdü, vallahi hiss edirdim. Amma sən də məhəllə tam bilmirdim. Bilmiridiz, qucağımıza verilən andan əvvəlki dünya bir anda çirik-çirik olub dağıldı. Ardından yeni, tər-təmiz, tam başqa hisslərlə dolu dünya boylandı. Sən demə heç nəyins, sənin qədər dəyəri yox imiş. Bu vaxta qədər sənsiz necə yaşamışıq? Biz ayır körpəm, deyə o Instagram hesabında paylaşıb. Bu cür nöy paylaşımların davamı üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.